Bu sualınızın içində çoxlu suallar var. Çalışacağım hamısını əhatə edeyim. Əvvəlcə, Daxili İşlər Naziri rəsmisinin açıqlaması ilə bağlı demək istəyirəm ki, sanki bizim seçki ərəfəsi sərbəst toplaşma azadlığı Azərbaycanda təmin edilsin tələbimizə cavab veriblər ki, yox, Azərbaycanda elə polis rejimi davam edəcək. Yəni, indiyə qədər 5 il yarımdır ki, istisnasız olaraq bir dənə sərbəst toplaşma azadlığına imkan verilməyib. Nəinki mitinglərə, heç piketlərə də imkan verilməyib. Və seçki kampaniyasının gedişi dövründə də Daxili İşlər Nazirinin rəsmisi elan edir ki, seçki dövründə də polis gücləndirilmiş rejimdə işləyəcək, bütün tədbirlərin, aksiyaların qarşısı qətiyyətlə alınacaq. Yəni, heç ümid eləməyin ki, heç olmasa seçki kampaniyası dövründə sərbəst toplaşma azadlığı olacaq. Belə də bilirdik zaten. Amma indi rəsmən Daxili İşlər Nazirinin rəsmisi deyir ki, heç belə ümid eləməyin ki, seçki kampaniyası dövründə heç olmasa gözə kül üfürməkdən ötürü hansısa bir imitasiyalar, yumşalmalar, belə şeylər olmayacaq. Deməli, necə indiyə qədər polis zorakılığı ilə bütün demək, aksiyalar, etirazlar dağıdılıb, seçki kampaniyası dövründə də olacaq, olması ehtimal olunan, istənilən demək, aksiyanın qarşısı zorakılıqla, qəddarlıqla alınacaq. Bax, bu bir mühüm bir məsələdir ki, bütün Azərbaycan vətəndaşları bilməlidirlər ki, bu seçki kampaniyasına da Azərbaycan sərbəst toplaşma azadlığının, hətta sərbəst nəfəs alma azadlığının da olmadığı bir şəraitdə gedir. Bax, bunu biz mütləq bilməliyik. Elə buradan da irəli gəlir Azərbaycan vətəndaşlarının bu seçki kampaniyasına münasibəti. Bəli, haqlısınız, kampaniyanın, dırnaqarası kampaniyanın, hansı kampaniya var ki, 2 həftəsi artıq gedib. Nə deməkdir 2 həftə? Cəmi 2 aylıq kampaniyanın 2 həftəsi 4-də 1 deməkdir. 4-də 1 gedib. Kim hansı təalluq görüb? Hansısa Azərbaycanda rəqabətin şahidi olmuşsunuz? Azərbaycan xalqının seçki dövründə olduğunun müşahidə edə bilmişsiniz? Yoxdur belə bir şey. Azərbaycan hakimiyyəti seçki institutunu məhv eləyib. Artıq Azərbaycanlılar bilirlər ki, heç olmasa 90-cı illərdə, 2000-ci ilin əvvəllərində olan o seçkinin imitasiyası da aradan qaldırılıb. İndi artıq istədikləri protokolları yazırlar. Heç qutulardan çıxarılan bülletenləri düzəməlli saymırlar da. Ora nə qədər bülleten daxil edilib, heç ona da maraq göstərmirlər. İstədikləri rəqəmləri prezident aparatından, mərkəzi seçki komissiyasından gələn rəqəmləri yazırlar. Prosesə heç kimin monitoring etməsinə, müşahidə etməsinə imkan vermirlər və ona görə də artıq Azərbaycan xalqı da bu elan olunan seçkiləri seçki yox, şovu hesab edir. Ona görə də sizin elan elədiyiniz sorğuda belə bir rəqəm çıxıb ortalığa. Bəli, bu faktdır ki, neçə illərdir Azərbaycanda müxalif mövqeyi YouTube kanallarında keçirilən sorğularda bir qayda olaraq 80%-ə yaxın həmin bu izləyicilər hökumətin əleyhinə mövqe tuturlar. Sorğular müxtəlif olur, ona görə də mən ümumiləşdirib deyirəm. Müxtəlif mövqelərdən aparılan sorğularda, yəqin ki, izləyicilər mənimlə həmfikir olarlar, razılaşarlar. Sualların necə qoyulmağına, mövzudan asılı olaraq 78%, 80%, 82% hökumətin istəmədiyi, hökuməti qınayan mövqeyi qalib gəlir bir qayda olaraq. Amma bu dəfə elan olunmuş 1 sentyabr seçkisini artıq heç ciddiyə almayan əhalinin sayı sizin sorğuda 92% göstərir. Mən də bu barədə öz Facebook səhifəmdə müraciət eləmişdim. Orada da 90%-in üzərində trollar istisna olmaqla və bir neçə nəfər fərd, bəzilərini şəxsən də tanıyıram, istisna olmaqla 90%-in üzərində insanlar boykot çağırışı edirlər. Və bu xalqdan, müxalifət düşərgəsindən gələn çağırışdır. Və bizim Ali Məclisin iclasında təbii ki, bu çağırışların hamısı nəzərə alınacaq. Qısaca onu da izahatını verim ki, nəyə görə biraz lənc keçirdirik Ali Məclisi? Ona görə ki, həftələrdir ki, Azərbaycan hakimiyyətinin müxtəlif strukturlarına müraciət edir ki, Ali Məclisin keçirilməsinə yer ayrılsın, ayırmırlar. Və indi biz çarəsizlikdə, darısqal şəraitdə, üzvlərimizdən birinin evində toplantını keçirməli olacağıq. Çünki bizim başqa mühüm qərarlar da vermək məcburiyyətimiz yaranıb. Məsələ burasındadır ki, istəyirəm izləyicilərimizi xəbərdar edeyim ki, Ədliyyə Nazirliyi də məktub göndərib Xalq Cəbhəsinin yeni nizamnamə qəbul etməli olduğunu bildirir. Yeni siyasi partiyalar haqqında qanunla
bizim nizamnaməmizin bəzi müddəalarına uyğun olmadığını əsas götürərək biz onlara əhəmiyyətli açığı fərqlər hesab etməmişik. Məktub da göndərib cavab vermişdik, amma Ədliyyə Nazirliyinin rəsmiləri israr edirlər ki, biz yeni nizamnamə də qəbul etməliyik. Yeni nizamnamə qəbul etmək üçün biz yeni qurultaya getməliyik. Üstəlik bilirsiniz ki, artıq Nəsimi rayon məhkəməsində birinci instansiyada bizim əvvəlki bir il öncə keçirdiyimiz sonuncu qurultayın qərarlarını etibarsız saymaq haqqında qərar da var. Düzdür, o qərar hələ hüquq qüvvəyə minməyib, ona çox var onun hüquq qüvvəyə minməsinə. Hələ biz apellyasiya şikayəti verəcəyik, sonra mülki iş olduğuna görə Ali Məhkəmədə də bu baxılmalıdır. Amma biz yeni nizamnamə qəbul etmək üçün növbədən kənar qurultaya getməliyik. Deməli, bizim Ali Məclis həm seçicilərlə bağlı qərar verəcək, həm də yəqin ki, növbədən kənar yeni qurultaya getməklə bağlı da biz qərar verəcəyik. Və bu qərarları verən zaman, xüsusilə seçki ilə bağlı qərarı verən zaman həm sizin xatırlatdığınız ictimai rəyi nəzərə alacağıq biz, həm də bizim indiyə qədər qurumlarda apardığımız müzakirələri yəqin ki, nəzərə alacaq Ali Məclisin üzvləri. Söhbət ondan gedir ki, biz indiyə qədər geniş müzakirə açmışıq partiyanın daxilində. Əvvəlcə, bizim deməli indi bilirsiniz zal imkanımız yoxdur ki, bütövlükdə bütün o minlərlə cəbhəçi ilə məsləhətləşək. Ona görə də əvvəlcə biz məsləhətləşmişik Bakı şəhər şöbə sədrləri ilə. Sonra biz toplamışıq, elə yer olmadığına görə ayrı-ayrı toplamışıq. Bakı olmayan, yəni kənd rayonlarının şöbə sədrləri ilə də ayrıca məsləhətləşmə keçirmişik. Biz partiyanın Ali Məclisinin rəyasət heyətində də bir neçə dəfə məsələni müzakirə etmişik. Milli Şura Koordinasiya Mərkəzindəki müttəfiqlərimizlə də müzakirə keçirmişik. Və mən məlumat verə bilərəm bizim izləyicilərimizə ki, bax bu qurumlarda müzakirələr zamanı demək olar ki, bu qurumlarda təmsil olunan heç kim bizim seçkidə iştirakımızı təklif eləmir. Bu qurumlarda keçirilən müzakirələrdə bizim az qala yeşdilliyə yaxın, çünki bəziləri mövqeyi bildirməyiblər, amma iştirak edən, mövqeyi bildirənlər yeşdil olaraq seçkilərin bu şəraitdə baykot edilməsini yeganə düzgün bir yol kimi təklif ediblər. Amma mən bununla da şifayətlənmədim və öz Facebook səhifəmdə 284 min izləyicim olan Facebook səhifəmdə də müraciət etdim ki, ilk növbədə təbii ki, məni izləyənlərə və müxalifət camiyyəsinə siz də fikrinizi bildirin. Orada da 90%-in üzərində deməli, seçkilərin baykot edilməsi ilə bağlı mövqe qoyuldu ortalığa. Sizin də kanalda 90%-in üzərində seçkilərin baykot edilməsi ilə bağlı mövqe qoyuldu ortalığa. Əlbəttə, mən başa düşürəm ki, bu bütün Azərbaycan demək deyil. Baxmayaraq ki, baxın, sizin kanalın izləyiciləri 366 min səhv eləmirəmsə. Mənim Facebook səhifəmin izləyiciləri 284 min. Böyük rəqəmlərdir. Təkrarları çıxsaq, yenə də bir 500-600 min insandan söhbət gedir və bizim ən çox açıq danışıram mən. İstinad elədiyimiz kontingent, həmin o biz seçkiyə gedəcəyimiz təqdirdə o prosesi təşkil edəcək insanlar əsasən bu 500-600 min içindədir. Bunların hamısı deyil. Amma, məsələn, bunların içindən bir 50 min aktiv adam çıxıb bizi müdafiə edərdirsə, həmin onun böyük bir hissəsi bax bu kontingentin içindədir. Yəni, Facebookda məni izləyən, yaxud Azərbaycan saatini YouTube-da izləyən insanların içində. Baxın, bizim bu elektoratımızın içində, bizim potensial tərəfdarlarımızın arasında, yəni hətta sıravilərin arasında, parti üzvü yox, ümumiyyətlə tərəfdarların arasında 90%-in üzərində insanlar hesab edirlər ki, bu şəraitdə heç bir seçki prosesi yoxdur və seçkiyə qatılmağın mənası yoxdur. Biz əlbəttə ki, bunu nəzərə almalıyıq və acıyıq. Bəli, mən başa düşürəm ki, Azərbaycanla yalnız, belə deyək, müxalifətə yaxın olan bu kanal və səhifələrdən ibarət deyil. Başqa yerdə də, başqa fərqli fikirdə olan insanlar da var. Bizim onlardan da xəbərimiz var. Biz onu da görürük ki, məsələn, bu da bir reallıqdır. Bütün günü seçkiləri təbliğ edən adamlar belə, öz auditoriyalarında sorğu keçirirlər, orada da demək olar ki, yarısı insanların baxmayaraq ki, həmin kanallarda 7-24 seçkidə iştirak təbliğ olunur, müxalifət gözdən salınmağa çalışır, amma hətta orada da iştirakçıların yarısı yenə də baykot deyir. Deməli, bu bir tendensiyadır. Amma bununla bərabər mən qəbul edirəm ki, əlbəttə ki, seçkidə bizim iştirakımızı istəyən insanlar da var. Mən istəyirəm ki, onlara izahat verim ki, biz onu da ciddi analizlə aparırıq. Kimdir bizim seçkidə iştirakımızı istəyən insanlar? Burada əlbəttə ki, ilk növbədə hökumətin trollarıdır. Baxın, trolları tanıyırsınız da, yaxşı tanıyırsınız. Mənim harada çıxışım varsa, müsahibəm varsa, hər yerdə onlar gəlirlər və şablon.
onlara verilmiş tezislerin esasında mentiksiz yazılar yazdılar. Onu, en az ona göre siz onları tanıyırsınız. Hem de ananın adları familyalarda saxta olmalı. Deməli, onlar indi bizi təşviq edirlər. Bəzən belə təhqiramiz formada seçicidə iştirakımızı bizdən tələb edirlər. Onlar bizim sevirlərmi, yoxsa hökumətə muzla xidmət edirlər? Təbii ki, hökumətə muzla xidmət edirlər. Və bu da bizim üçün bir orientirdir ki, əgər hökumətin muzlu trolları kütləvi şəkildə hər yerdə bizdən seçicidə iştirakı tələb edirlərsə, bizim deməli o analizimiz haqlıdır ki, Azərbaycan hakimiyyəti bütün vintləri sıxıb, bütün azadlıqların hamısını məhdudlaşdırıb, heç bir rəqabət imkanı vermədən bizim formal olaraq seçkiyə qatılıb, öz deməli məğlub olduğumuzu qəbul etməyimizi istəyir. Yəni yarış olmadan, bizim özümüzü reallaşdırma imkanımız olmadan bizim məğlub elan eləmək istəyirlər və troll komandası ona kömək edir. Başqa qrup insanlar var, ictimai fəal insanlardır, demək ki, müxtəlif belə deyək, rəy liderləri var, müxtəlif sosial şəbəkələrdə tərəfdarları olan adamlar var ki, onlar da bir qayda olaraq bu seçkiləri hər dəfə hökumətə revarans fürsəti kimi dəyərləndirirlər. Bilirlər ki, hökumət istəyir ki, sonuncu bir partiya qalıb ki, onun çaldığını oynamır, onun cızdığı çərçivələrdən kənarda qalır, onun istədiyini yerinə yetirmir. Deməli, həmin o bir partiyanı da o çərçivənin içinə salmaqdan ötürü dolayı yolla, biraz intellektual formada hökumətə bu şəkildə dəstək ifadə edirlər. Onlar yaxşı bilirlər ki, bu işdən məmnun qalan hökumət olar ki, biz bu ədalətsiz şəraitdə, qolumuz, əlimiz bağlı şəraitdə gedək həmin o şouda iştirak edək. Bu adamlar da var, biz xüsusi reaksiya vermirik, amma bilirik ki, bizi sevdiklərindən bunu eləmirlər. Hə, səmimi şəkildə bizim seçkidə iştirakımızı istəyən insanlar da var. O insanlar düşünürlər ki, bizim seçkidə iştirakımız müəyyən bir fəallıq gətirər. Onlar qəbul edirlər ki, seçkiləri indi udmaq şansı yoxdur. Onlar qəbul edirlər ki, nəticələr bəllidir. Amma onlar hesab edirlər ki, bu prosesə qatılmaqla biz müəyyən bir fəallıq yarada bilərik, insanları canlandıra bilərik və s. argumentlərlə tanışsınız. Mən bu qrupdan olan adamlara öz hörmətimi, sayğımı ifadə edirəm. Onları hardasa başa düşürəm. Onların bir qismi çox gəncdirlər, bizim o əvvəlki iştirak elədiyimiz seçkilərdə etdiklərimizi görməyiblər. Özləri də şahid olmaq istəyirlər ki, məsələn, biz 2005-ci ildə necə mübarizə aparmışıq, 2010-cu ildə, 2013-cü ildə necə mübarizə aparmışıq, necə saxtakarları ifşa eləmişik, onları indi də bunlar görmək istəyirlər. Başa düşürəm. Bir hissəsi də hesab edir ki, əlbəttə ki, alternativ boykot olsa, aktiv boykot imkanı da yoxdur. Heç olmasa gedib mübarizə aparsınlar, biz də bir canlanma görək, aktivlik görək. Mən bu hissi başa düşürəm. Ona görə də məhz bu qrupdan olan insanlara izahat vermək istəyirəm. Bəli, biz əlbəttə ki, seçkidə iştirak edib müəyyən bir canlanma, aktivlik müvəqqəti olaraq yarada bilərik. Amma bu halda da biz əslində potensialımıza uyğun bir aktivlik yarada bilməyəcəyik. Məsələn, bizim könlümüzdən keçər ki, biz seçkiyə getsək, 2005-2003-cü illərdə olduğu kimi canlanma yaradılar cəmiyyətdə. Məsələn, 2005-ci ildə biz 40-dan artıq rayonda izdihamlı, yəni 1000 nəfərdən artıq insanın iştirak elədiyi mitinglər keçirmişdik. Bakı şəhərində keçirdiyimiz mitinglərin sayı hesabı yox idi. Çox sayda görüşlər keçirirdik. Deməli, indi biz bunu eləyə bilərik mi? Xeyr. Eləyə bilmərik. Deməli, bizim öz potensialımızı birincisi tam ifadə eləmək imkanımız olmayacaq. Və siz bizi olduğumuzdan zəif görəcəksiniz. Biz onu izah eləyəcəyik ki, yox bilirsiniz, indi meydanlar tam qapalıdır, heç yerdə bizə imkan vermirlər, nə bilim, yolda gələnləri tutdular, evində iclas eləyəcəyimiz adamı orada hədələdilər, ən müxtəlif formalarda təzyiqlər olacaq, biz bunu izah eləyəcəyik, amma bu mənzərəni dəyişməyəcək. Siz müxalifəti əslində olduğundan zəif görəcəksiniz. Demirəm ki, biz indi həddindən artıq çox güclüyük. Onu iddia eləmirəm. Çünki bu cür repressiv mühitdə güclü müxalifət olmaq da mümkün deyil. Amma hər halda biz potensialımızı reallaşdıra bilməyəcəyik bu vəziyyətdə. Məsələn, bizim potensialımız var ki, azacıq, heç olmasa 50%-lik rəqabət mühiti olsa, 10 minlərlə seçki fəalını cəlb edəyə prosesə, amma indiki status quo-la getsək, biz yalnız bir neçə min seçki fəalını cəlb eləyə bilərik. Yəni, 10 minləri yox, minləri cəlb eləyə bilərik. Beləliklə, birinci burada bizim üçün, belə deyək, negativ hal budur ki, biz olduğumuz kimi görünə bilməyəcəyik. Olduğumuzdan da zəif görünəcəyik. Bu bir. İki,
Biz həmin o sizin dediyiniz o can atdığınız, görmək istədiyiniz o müvəqqəti canlanmanı yaratmaqdan ötürü nə etməliyik? Deməli, bütün bu qadağaları aşıb keçməliyik. Demək, bütün indiyə qədər bizə qoyulmuş bu məhdudiyyətlərlə hesablaşmamalıyıq. Hökumətlə çox ciddi qarşı durmaya getməliyik. Və bu da əlavə həbslərə gətirib çıxardacaq. Bəli, bunu da açıq etiraf edirəm. Mənim prinsipim belədir ki, ən böyük biclik düzlükdür. Millətimizlə mən hər zaman düz olacağım. Nəticəsi nə olmağından asılı olmayaraq. Ümid edirəm ki, siz başa düşəcəksiniz bizi. Amma hətta buna görə mən müəyyən bir siyasi baxımdan, belə deyək ki, itkilərə məruz qalsam da, mən sizinlə axıra qədər səmimi olacağım. Bu günə qədər biz çox böyük itkilər vermişik. Baxın, 50 nəfərdən artıq partiya fəalı uzun illərlə məhbus həyatı yaşayıb. 12 nəfər bu gündə həbsdədir. 12 nəfər bu gündə həbsdədir. Başa düşürsün, bu nə boyda məhrumiyyət deməkdir. O, özü heç bir fədakarlıq etməmiş. Kənardan bir şov olsun, mən bunu görüm, bir deməli, həyəcan olsun, mən bunu görüm, mənim deməli, kanalımın izləyiciləri artsın, cəmiyyətdə gərginlik olsun, özüm heç bir itki verməyim. O adamlar əlbəttə onu başa düşməzlər. Amma mən xalqımızın ədalətinə inanıram. Bizim fəallarımızdan, onlar daş dəmir deyil, onların da ailələri var. Onlar da maddi, mənəvi, fiziki məhrumiyyət yaşayırlar. 50 nəfərdən artıq insan uzun müddətli həbs yaşayıb, 12 nəfəri bu gündə yaşayır. Biz onların məhkəmələrdə, həbsxanalarda, yollarda qalmış onlara dəstək verməklə bağlı. 300 nəfərə yaxın insan inzibati həbslərdən keçir. Elə son illərdə yüzlərlə hələ də işi olan insanlarımız işini itirib. Bütövlükdə isə xalq cəbhəsində əksəriyyət işsizdir. İşini itiriblər insanlar. Bu dərəcədə bir məhrumiyyət var. İnsanlar evində həmfikirləri ilə iclas keçirdiyinə görə hər cür təzyiqə məruz qalırlar. Bu yaxınlarda siz Sabirabad şöbəsinin gənci Adil babanın intihara sövk edilməsi ilə bağlı məlumatları eşitdiniz bizə. Sadəcə evində iclas keçirməyə razılıq verdiyi üçün, o da nədir? Böyük bir iclas yox, 50-60 nəfərlik iclasa görə bütün rayonun inzibati qurumları düşdü üstünə. Adamı o qədər hədələdilər, təhdid elədilər ki, psixoloji dayanıqlığını itirdi və intihara getdi. Bu cür təzyiqlər edilir xalq cəbhəsinin fəallarına. İndi bax, biz onu hesablamaq məcburiyyətindəyik. Yaxşı, o görüntünün olması üçün, o aktivlik müşahidə olunsun, o mübarizə müşahidə olunsun kimlərsə tərəfindən. Bu, bizə əlavə onlarla uzun müddətli həbsə, yüzlərlə başqa qısa müddətli həbsə, demək, bunların hamısının bədəlini biz bu şəkildə ağır ödəməli olacaqsa və üstəlik bununla da məsələ bitmir, buna da biz razıyıq. Nəticə olsa, nəticə nə olacaq? Nəticə sıfır olacaq, hökumət istədiyi hər şeyi qəbul etdirəcək və sonra da bizim düşərgədə də, ətrafda da bir məyusluq yaranacaq. Məyusluq yaranacaq ki, bu qədər resurslar istifadə olundu, son imkanlar da istifadə olundu, əlavə nə qədər məhrumiyyət yaşadıq, əlavə nə qədər itki verdik, heç bir nəticə olmadı, bunlara güc çatmaz və s. və ilə axır. İndi bax, bugün bizim seçkiyə təşviq edənlərin böyük bir qismi başlayacaqlar. Həmin o kampaniya ki, gördünüz, müxalifət məğlub oldu. Onu deməyəcəklər ki, Azərbaycanda rəqabət imkanı yoxdur. Onu deməyəcəklər ki, iqtidar vicdansız rəqabət apardı. Rəqibinin əl qolunu bağlayıb öz qələbəsini elan elədi. Onu deməyəcəklər. Deyəcəklər ki, gördünüzmü, müxalifət məğlub oldu. Sonuncu qalan partiyada məğlub oldu. Heç nə bacarmadılar. Əliyevlərin ailə hakimiyyəti əbədi olmalıdır. Bax, bu gün bizi seçkiyə sövq edənlərin 90% o kampaniyanı aparacaqlar. Hə, 10% bizimlə birlikdə o məyusluq içində olacaq. Ona görə də əziz həmvətənlər, hörmətli dostlar, bizim işimiz çətindir. Belə bir avtoritar rejimdə müxalifət olmaq, bu rejimin qaydalarına uyğunlaşmamaq, bu rejimin qaydalarını rədd eləmək, azadlığı bahasına, sağlamlığı bahasına, bəzən canı bahasına, Azərbaycanın azadlığı mübarizəsini sona qədər davam elətdirmək yolunu seçmək asan iş deyil. Xalq cəbhəsinin, Milli Şuranın üzvləri, fəalları bu yolu seçiblər. Amma hər şey tək bizim üzərimizdə qala bilməz. İndi həmin o xalq cəbhəsinin fəalları düşünürlər ki, bir halda ki, biz bu gün meydanda təkik və tək də gözümüz çatmır. Azərbaycan xalqı o ya da bu səbəbdən, indi bu proqram bəlkə də onun uyğun yerdir, bilmirəm, uyğun yer deyil. İndi növbəti mərhələdə onu da danışaraq ki, niyə görə Azərbaycan xalqı bu müşahidəçi mövqeyindədir? Amma bu faktdır. Xalqımız da müşahidəçi mövqeyindədir. Və biz bunu bilirik, bilirsiniz.
ömrü boyu heç bir fədakarlıq eləməyən, ömrü boyu bir dəfə xalqı aktivləşdirməyən, ömrü boyu bir 50 nəfərlə bir yerdə iclas keçirməyən adamlar elə ağız dolusu xalqı aktivləşdirməkdən danışırlar ki, yaxşı xalqı olan qalan aktivləşdirməsini biz eləmişik də. Bütün o sizin istifadə elədiyiniz kanallarınızdakı o görüntülər hamısı bizim keçirdiyimiz aksiyalardandır. Biz döyülməyə də getmişik, həbsə də getmişik. Hər zaman məhkəmələrin də qarşısında, həbsxanaların da qarşısında olmuşuq. Amma Azərbaycan xalqının hamılıqla iştirakı olmadan, yalnız ortalıqda olan bu bir neçə min nəfəri axıra qədər, sonuna qədər tükətmək, onları tükəndirib, məğlub eləmək Azərbaycanın milli maraqlarına da, demokratik maraqlarına da xidmət eləməz. Ona görə də, yəqin ki, Ali Məclisin üzvləri nəzərə alacaqlar bu ictimai rəyi, bizim söykəndiyimiz bu müxalifət elektoratının mövqeyini nəzərə alacaqlar. Ölkədəki seçki ovqatını çorlayan Azərbaycan hakimiyyətidir. Seçkiyə insanların marağı təkcə ona görə azalmayıb ki, yoxa çıxmayıb ki, müxalifət iştirak eləmir. Mən tam səmimi bunu da etiraf eləmək istəyirəm. Hətta biz seçkiyə qatılsaq belə, bir neçə faiz iştirakçıların sayı artar. Böyük əksəriyyət bilir ki, seçki yoxdur. Bilir ki, istənilən prezident aparatından gələn tapşırıq protokola yazılacaq. Bunu böyük əksəriyyət bilir, ona görə də o seçkiyə gəlməyəcək. Nə qədər kim çağırır çağırsın, hansı çağırışlar edilir edilsin, insanları seçkidən, soyudan, seçki üstünü hökumətin, şəxsən İlham Əliyevin məhv etməsidir. Seçki üstü olan kimi insanlar təzədən toplaşacaqlar, məntəqə qarşısına gedəcəklər. Mən bir dəfə bunu demişəm, bir daha demək istəyirəm. Azərbaycanda 70 illik fasilədən sonra 90-cı ildə ilk rəqabətli seçki keçirildi. Heç kimin seçki təcrübəsi yox idi. Heç yerdə seminarlar keçirilməmişdi, heç bir beynəlxalq təşkilat buradan insanları müşahidəçiliyə öyrətmirdi. Amma xatırlayanlar bilirlər, 90-cı il seçkilərində 70 illik Sovet sükutundan sonra Azərbaycanlılar seçki məntəqələrində elə bir mübarizə aparırdılar ki, sanki bunlara bir neçə il seminar keçiblər ki, seçki müşahidəçiliyi necə olsun, rəqabət necə aparılsın. Yəni azadlıq olacağı təqdirdə millətimiz meydanlarda da olacaq. Seçki məntəqələrində də olacaq. Qutularına da nəzarət edəcək. Onu öyrənmək çox asan işdir. Bir neçə həftənin işidir. Tək azadlıq olsun. Azadlığın olması üçün isə iki bizdən asılı olmayan şərt də təmin olunmalıdır. Bəli, biz canımızla, qanımızla azadlığımızı qurban verməklə bu yolda varıq. Amma təəssüf ki, bu yetmir. Həm Azərbaycan xalqı bu prosesə qoşulmalıdır, həm dünya düzəni biraz dəyişməlidir. Bu iki faktor. Düzələndə, Azərbaycan xalqı meydanlarda olanda əmin olun ki, bu gün bu qədər məhrumiyyətləri yaşayan həmin bu prinsipial mövqeli müxalifət yenə də mübarizənin tam mərkəzində və önündə olacaq.